Bu o deməkdir ki, cənab prezident müşavirədə desin ki, gömrük komitəsi daha çox vergi toplayıb. Sizin döşünüzə bir medal taxsınlar, vəzifənizi böyütsünlər. Bunu Dövlət Gömrük Komitəsinin müzakirəyə səbəb olan, ictimai qınaqla qarşılanan qərarına münasibət bildirən Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayev deyib. Razi Nurullayev komitə sədrindən səslənərək bildirib ki, Səfər müəllim, siz zəhmət olmasa birinci Azərbaycan xalqına Avropa İttifaqında olduğu kimi yaşayış, əmək haqqı, səhiyyə, təhsil və sosial hüquqlar təmin edin və sonra onlara oxşamağa çalışın. Stat 1500 dollarlıq aylıq limit 800 dollara, poç xidmətləri ilə bir dəfəlik sifarişi 1000 dollardan 300 dollara indirmişsiniz. Səhv etmirəmsə, 2014-cü ildə prezident sərəncam verdi və ölkəyə gətirilən məhsulların məbləği 10.000 manata qaldırıldı. Hamı bayram etdi ki, dolanışıq olacaq. Üstündən 2 ay keçməmiş manatı sizin kimi düşüncə sahibləri məhv etdi. Uğurluqlar milyardlarla ölçülürdü və nəticədə manat can verdi. Məcburən 2 ay öncə verilmiş prezident sərəncamı dəyişdirildi. İnsanların ümidi qırıldı, gələcəyə inamı öldü. Siz isə ağır vəziyyəti daha da ağırlaşdırırsınız. Köhnə yaranı didib qan çıxarırsınız. Nədir, xalqa qənim kəsilmişsiniz? Statın sonu. Deputat bildirib ki, insanlar ərzağı, maşını, digər ehtiyacları olan məhsul və avadanlıqları gedib, keflərindən əziyyət çəkərək İrandan, Türkiyədən, Gürcüstandan, Rusiyadan alıb gətirmirlər. Stat Əgər vətəndaş öz ölkəsində onları ucuz ala bilsəydi, dolanışığı olsaydı, sərhədlərdə növbəyə dayanıb, gömrük işçiləri ilə sözləşə-sözləşə şəxsiyyətini, ləyəqətini alçalda-alçalda mal gətirməz. Sən ona ləyəqətli yaşayış təmin et. O gedib sərhədlərdə növbəyə dayanmayacaq. Sizin və sizin kimi düşünənlərin məqsədi ölkədə narazılıqları artırmaqdır. İnsanları narazı salmaqdır. Statın sonu. Haradan işıq gəlir, ora barmaq dürtürsünüz deyən deputat bu deməkdir ki, cənab prezident müşavirədə desin ki, gömrük komitəsi daha çox vergi toplayıb, deyə bildirib. Stat Prezident demir, gedin camat üçün gələn işıq yerlərini qapadın. Onu daha da kəsiblaşdırıb, büdcəni doldurun. Pul qazanmağa qoymayın. Qazandığını da müxtəlif əndrabadi qanunlarla tutub əlindən alıb narazı salın. Başqa ölkələri niyə misal çəkirsiniz? Onda vətəndaşlar da desin ki, o ölkələrdə səhiyyə pulsuzdur. 50.000-70.000 manatlıq cərrahi əməliyyatlar pulsuzdur. Kredit alanda rüşvət vermirlər. Mal keçirəndə əziyyət çəkmirlər. Vəzifəyə qohum əqrabalarını dartıb gətirmirlər. 1.000 manat maaş alıb 300 minlik maşın sürmürlər. 2.000 manat maaş alıb 15 milyonluq ev almırlar. Əmək haqqı ilə zavod-fabrik sahibi olmurlar. Evlərində qızıldan, gümüşdən tökülmüş unitaza oturmurlar. Siz kimə möizə oxuyursunuz? Bəsdirin siz Allah. Statın sonu. Deputat sonda vurğulayıb ki, bu qərar ləğv edilməlidir. Stat. İnandığım budur ki, bu qərar ləğv edilməlidir, həm də tez və təcili. İnanıram ki, dövləti, Azərbaycanı və vətəndaşlarımızı sevənlər də bu çağırışı dəstəkləyəcəklər. Statın sonu.